Bağışlayan ve mehriban Allah'ın adıyla. Değerli izleyicilerimiz, Hayatın Ekranı 14 TV'nin efirinde müqəddəs ve mübarek Ramazan ayına həsr olunmuş İlahi Ziyafet programının növbəti buraxılışında her birinizi hoş gördük. Bizim bugünkü mövzumuz Ramazan ilahi məktəbdir. Qonağımız isə ilahiyatçı Hacı Sahib Məmmədovdur. Hacı, hoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edəcəm. Allah razı olsun. Dəvətimizi qəbul edib gəldiyiniz üçün biz sizə təşəkkür edirik. Buyurun, buyurun. Hacı, mövzumuzdan da bəlli olduğu kimi Ramazan öz mübarəkliyi və qüdsiyyəti ilə bərabər həqiqətən də bir məktəbdir. Bir ilahi təlim tərbiyədir ki, insana özünün, öz şəxsiyyətinin ortaya çıxmasını bəxş edir. Və bununla bərabər də bir çox faydaları vardır. Və Ramazan ayının əlbəttə ki, bir növ müqəddimələri də Rəcəb və Şaban aylarıdır. Amma bir sualımız spesifik olacaq. Nədən ibarətdir ki, adətən, məsələn, Rəcəb ayında, Şaban ayında müminler, inancı insanlar var ki, oruç tuttu, artık Ramazan'a hazırlık görürler. Evet. İnsanlar var ki, Ramazan ayının astanasında hazırlık görürler ve bir növ köklüyürler özlerinin Ramazan ayına. Evet. Ama bazen de gaflet ve köbut dillendiyse, meyşet hayatı insanı biraz uzaklaştırır meneviyattan. Sualımız bundan ibaret ki, Ramazan ayının ortasında mı veyahut da ki axırlarında mı, sonlarına 3-4 gün kalmış olsa belə, eğer insan yenə də bu qəflətdən oyanarsa, bu qalan müddət ərzində az da olsa bu ilahi rəhmətdən faydalana bilər mi? Bəli, çox sağ olun. Biz də tamaşaçıları salamlayırıq, sizi salamlayırıq. Bütün ibadətlər qəbul olsun. Amin. Tutulan oruclar, edilən dualar hamısı Allah dərgahında müstəcab olsun inşallah. Bəli, insan nə zaman diqqət eləsə, həmin zaman da Allah ona öz xüsusi mərhəmətini nazil eləyər, yenə də bir pay apara bilər. Sizin bu sualınız mənə İmam Sadıq əleyhissalamın Rəcəb ayında, bayaq Rəcəb ayının da adını çəkdik ki, Rəcəb Şaban bir müqəddimədir Ramazan ayına. Bəli, Ramazan ayı ki Allahın ayıdır, xüsusi ziyafət ayıdır. Rəcəb ayının sonlarında deyir bir nəfər şəxs, Salim adında bir şəxs, İmam Sadıq əleyhissalamın yanına gəlir və deyir ki, Yəbnə Rəsulillah, Rəcəb ayının sonlarıdır. Artıq bir neçə gündən sonra Rəcəb ayı tamamlanır. Mən əgər bu sonda, məsələn, bu ayın əməlləri ilə məşğul olsam, bir nəsə pay apara bilərəmmi? Yoxsa artıq gecikmişəm? Eyniyle bak bu sual. Sanki həmin şəxsdə fikirləşirmiş və yaxud da düşünürmüş ki, mən bura qədər deyəsən biraz qafil oldum. Günlər tez gəldi keçdi. Amma indi bir iki gündən sonra bu mübarək ay qutarır deyə ola bilər ki, mən özümü gecikmiş kimi hiss edeyim. Amma İmam Sadıq əleyhissalam buyurur ki, xeyr, cənnətdə bir arx var. Onun adına Rəcəb deyirlər. Sütdən ağ, baldan şirin. Əgər bir gün oruç tutsan bu aydan, həmin arxın suyundan sənə qismət olar. Yəni, yenə də sənin payın olar. Sən gecikmiş deyilsən, gecikməmsən. Belə deyil ki, artıq qatar getdi. Bəli. Ramazan ayında da həmsinin, əgər Rəcəb ayı üçün bu söz deyilirsə, Ramazan ayının fəziləti ki, bunlardan qat-qat çoxdur. Ona görə də özü də Ramazan ayının axırlarına qalsa belə, biz o hədislərdən çıxan nəticəyə əsaslanıb bunu deyə bilərik ki, Ramazan ayının son günlərinin fəziləti daha artıqdır. Daha artıqdır. Hətta bəzi mənbələrdə gəlir ki, Qədir gecəsini son 10 günlükdə axtarın. Yəni 20-sindən 30-una qədər olan vaxtda axtarın. Çox maraqlı. Bəli, hətta rivayətlərdə İmam Səccad əleyhissalam buyurur ki, hər gecə Allah müəyyən bir dəstəni cəhənnəmdən azad eləyir. Ramazan ayının son gecəsi isə, yəni artıq Ramazan ayı qutarır, son gecəsi isə bura qədər azad etdiklərin sayı qədər bir gecədə azad eləyər cəhənnəmdən. Yəni bu qədər fəzilət, belə deyək də, maksimum həddə artır, lazımı nöqtəsinə gəlib çatır. Ki bu İmam Səccad ağanın sözüdür. Yəni hər gecədə belə deyək 100 nəfər azad edirdisə, axırıncı gecədə məsələn onu vur 30-a.
Bu qədər say, yəni çoxalır. Bəli. Yəni Qədir gecəsinin özü məsələn çox böyük ehtimal ki 23-cü gecədir. Amma hər halda yenə də məsələn ehtimallar verilir. Ramazan ayının qutarmağına doğru gedəndə vəziyyət mənəvi baxımdan biraz da böyüyür. Biraz da şiddətlənir. Biraz da fürsət və şans böyüyür, artır ki, yəni insan belə deyək, son anda da olsa belə, məsələn, mən Rəcəb üçün dedim, Şaban üçün də deyim bir hədis, dua var. Şaban ayının sonunda belə bir dua var ki, Allahümme inkana, Allahümme ilahi, illəm təkunu qəfərtə lana fima məza min Şaban, fəğfir lana fima bəqiyə minhu. İlahi Şaban ayının keçən günlərində mənə bağışlamamısansa, qalan günlərində bağışla. Yəni bu Şaban ayının axırında edilən duadır. Yəni burada da ilahi, böyük insanlar da həmişə bu duanı eləyiblər ki, ilahi Ramazanın əvvəllərində, ortalarında məni bağışlamamısansa, bu qalan günlərində məni bağışla. Yenə də insan o eləyə bilər, son anda belə deyək, o Allahın rəhmətindən lazımı payı apara bilsin son anda. Ona görə də insan ümidsiz olmamalıdır. Ümidlə yaşamalıdır. Ramazanın axırlarına nisbət ola bilər ki, insan müəyyən tənbəllik eləyib, süsliyə eləyib, ruhdan düşə bilər, amma yenə də ruhdan düşməməlidir. Ola bilər ki, insanın payı sondadır. Ona görə də ümidlə yaşayıb, bu ayı son dəqiqəsinə qədər, son gününə, gecəsinə qədər ümidlə və əməllə bitirməlidir. Az da olsa Allah yenə də onun üçün o şansı qoya bilər. Çünki bizdə belə bir söz var, deyir, hər dəqiqənin bir hökmü var. Bu söz çox yaxşı sözdür. Mənim də bu sözdən xoşum gəlir ki, ola bilər ki, mənim bu dəqiqədə idi bağışlanmağım. Və mən süsliyə elədim, ruhdan düşdüm, həmin dəqiqəyə mən ciddi yanaşmadım. Təşəkkür edirik sadəcə. Həqiqətən də Allah Taalanın rəhməti ağla sığmayacaq dərəcədə çox böyüdür. Və həqiqətən də doğru idrak etmək qeyri-mümkündür. Həqiqətən, hər kəs öz çapında dərkilir və sizin bu açıqlamanızdan da həqiqətən də son bir neçə müddətdən də hətta belə Allahın bu qədər neymət bəxş eləməsi artıq onun mütləq rəhmətini dəlalətidir. Bir mənalı olaraq. Hətta bizim hədislərdə gözəl bir rivayət var Həzrət Peyğəmbərimizin həyatında. Deyir, biz cavan oğlan ağlaya-ağlaya gəldi. Peyğəmbər soruşdu, niyə ağlayırsan? Dedi, günah eləmişəm. Peyğəmbər buyurdu ki, günahın böyüdür belə ağlayırsan. Dedi, bəli, ya Rasulallah, günahım çox böyüdür. Peyğəmbərimiz buyurdu ki, dağlardan da böyüdür. Dedi, bəli, dağlar nədir ki, onlardan da böyüdür. Nə bilim, daşlardan da böyüdür, təbiətdən böyüdür, dəryalardan böyüdür, göydən böyüdür. Peyğəmbər bu sözləri deyə-deyə həmin şəxs dedi ki, bəli, ya Rasulallah, deyir, axırda Peyğəmbər narahat oldu, gördü ki, bu cavan çox ümitsizdir. İndi nə cür böyük günah eləyib ki, bu günahın böyüklüyü bunu ümitsiz eləyib və bu günah bunun nəzərində bu boyda böyüyüb. Deyir, Peyğəmbər onun diqqətini sonda bir anlığa çəkdi Allahın rəhmətinə. Buyurdu, Allahın rəhmətindən mi böyüydü? Allahın rəhmətindən də böyüydü. Dedi, ya Rasulallah, xeyr, Allahın rəhməti hər şeydən böyüdür. Deyir, onda Allaha dua elə. Ey hər şeydən böyük, böyük günahımı bağışla. Öz böyük rəhmətimlə. Həqiqətən də Allahın rəhməti o siz dediyiniz kimi böyüdür və o böyük rəhmətə bizim peyğəmbərlərimiz, məsum imamlarımız həmişə insanların diqqətini çəkiblər ki, Allahın rəhmətini, böyüklüyünü, çoxluğunu fikirləşən insan həmin o pis hal ki, ümitsizliyi halıdır, o insandan uzaqlaşar. Təşəkkür edirik sadəcə. Artıq Ramazan ayının yekunudur. Bəli, bəli. Belə deyək və bu ayda olunan ibadətlər, itaətlər, zikirlər, təfəkkürlər, mənəvi təlim, tərbiyələr bunların bir müqəddiməsi olduğu kimi bir nəticəsi də olur. Artıq yekunlaşdırma kimi. İnsan bu ayda etdikləri, əldə etdikləri, buraxdıqları, xətaları fərq etmir. Əldə etdikləri, lütfləri necə təftiş etməlidir, necə nəticəyə bağlamalıdır? Bəli, belə bir söz var, deyir, Ramazan bir şəhərdir. İndi zaman baxımından ayda olsa, təqvim ayda olsa, amma mənəvi baxımından bunu bu cür bənzətmək olar. Ramazan bir şəhərdir və bu şəhərin daimi sakinləri var. Bu şəhərin daimi sakinləri var.
O sizin bu sualınız mənə bu duanı xatırladı ki, Allah bizi Ramazan şəhərinin daimi sakinlərindən qərar versin. O şəxslərdən qərar verməsin ki, Ramazan qutaracağım, biz də bu şəhəri tərk edəyək gedək. Ay olaraq qutarır, amma bu şəhərdə biz həmişə qalaq. Bu Ramazanın xüsusi bir av havası vardı, Ramazanın xüsusi bir təlim tərbiyəsi var idi insanda. Və Ramazan ayı qutarıb getsə də, həmin o Ramazanın ruhunu öz həyatımıza gətirib çıxarta bilmişiksə, Ramazanın ruhunu özümüzdə bərpa eləyə bilmişiksə, öz ruhumuzda, xoş bizim halımıza. Ramazan ayına biz bu cür baxmamalıyıq ki, əslində bəzi insanlar bu cür baxırlar ki, Ramazan ayı sadəcə bir dini ayının icrası üçün nəzərdə tutulmuş bir vaxt, bir müddət. Bəli. Xeyr, Ramazan böyük bir həqiqətdir. Ramazan elə bir həqiqətdir ki, hətta İmam Səccad əleyhissalam necə Peyğəmbər gələndə salam verir, İmam Səccad ağa Ramazan ayı gedəndə vidalaşır. Məfatihül Cinan kitabında Ramazanla vida duası var İmam Səccad ağanın. Və yaxud da Peyğəmbərimiz Ramazan ayı gələndə salam verir. Əs-salamu aleykə, ya şəhrəllahil-əkbər, ey Allahın böyük ayı, salam olsun sənə. Ey Allahın dostlarının bayramı, salam olsun sənə. Salam olsun sənə, ey ən yaxşı yoldaş, ən yaxşı munis, ən yaxşı həmdəm. İmam Səccad ağa Ramazanla vidalaşanda da bu sözləri deyir ki, sən necə gözəl munis idin, necə gözəl yoldaş idin. Mənim əlimdən tuturdun, mənə kəramətlər qazandırdın, mənə xeyirlər qazandırdın, ağla sığılmaz xeyirləri mənə qazandırdın. Yəni, səndən gözəl yoldaş mı olar? Bir dənə o duanı insan oxuyanda, münacatı oxuyanda görür ki, sanki Ramazan bir canlı həqiqətdir, İmam Səccad ağa onunla danışır və onu yola salır. Hmm. Amma bu Ramazan ayı bizə gəlmişdi, xeyirlər qazandırsın, mənfəətlər qazandırsın. O xeyirləri Ramazanın gedişi ilə özümüzdən uzaqlaşdırmayaq. Ramazan ay olaraq bizi tərk edib getsə də, amma o abı havasını biz özümüzdə saxlamağı bacaraq. O şəhərdə daim yaşayanlardan olaq. Ona görə də biz Ramazanın təlimlərinə baxaq. Ramazan nə üçün gəlmişdi? Sadəcə gəlməmişdi ki, buna görə ki, mən bir dinə ayinə mənə icra elə, mənə əməl elə, mən də səndən sağollaşım. Gəlmişdi ki, bizə müəyyən həqiqətləri anlatsın. Məsələn, hədislərdə də gəlib. Ramazan ayının vacibliyinin səbəbi, orucunun vacibliyinin səbəbi, məsələn, gəlir ki, qiyamətin acılığın və susuzluğun insana xatırlatsın. Acıların halını insanlara xatırlatsın. Ramazan ayı insana öz kimliyin tanıttırsın. Ən yaxşı fürsət idi Ramazan ayı ki, insan özünü tanıyır. Bəzən insan özü haqqında səhv, yanlış məlumatdadır. Özünü kimsə təsəvvür eləyirsə, Ramazan ona o həqiqətən kimdir, onu başa salır. Ki sən təsəvvür etdiyin kimi yox, bax bu cürsən. Sən özünü güclü sanırdın, amma indi bildin ki zəifsən. Sən özünü çox ali sanırdın, amma indi gördün ki Allah qarşısında. Sən özünü çox hökümlü sanırdın, indi gördün ki hökum sənin deyil. Sən özünü ixtiyar sahibi sanırdın, indi gördün ki ixtiyar səndə deyil. Vaxt tamam olmamış, sən əlvi süfriyə uzatmırdın. Halbuki Allahın bütün nemətləri sənin ixtiyarında idi. Bu zaman sən elə başa düşürdün ki, hökum mənimkidir. Amma indi gördün ki, ali hökum var və sən ali hökmə tabisən. Deməli, hər zaman sən ali hökmə tabi olmalısan. Ramazanın ruhu var. Necə namazın ruhu var? Qur'an-ı Kerimdə bir ayə var, Məarid surəsində. Namaz qılanlardan danışır. Əvvəl insanın halından danışır. Gəlir deyir ki, məsələn, insan çox hərisdir. İnnəl insana xuliqə həlu'a, idha məssəhü şərru cəzu'a və idha məssəhü şərru mənu'a. Ona bir xeyir yetişəndə xəsisliyə eləyər. Şər toxunanda isə fəryadı göyə qalxar. Bu haldan danışır, sonra növbəti ayədə Məarid surəsində istisnasını buyurur. Buyurur, illəl musallin, namaz qılanlardan başqa. Yəni, namaz qılanlar Allahla rabitədə dedilər deyə bu halı yaşamazlar. Yəni, kəm hövsəli olmazlar, həris olmazlar dünya malına. Ardıcan, hansı namaz qılanlar? Namaz qılanın sifətində deyir. İlləl musallin, əlləzinəhum fi səlatihim daimun.
bəzi yerlərdə gəlir, məsələn, əlləzinəhum alə salavatihim yuhafizun, namazların qoruyanlar. Bu ayədə gəlir ki, əlləzinəhum fi salatihim daimun, o namaz qılanlar ki, namazlarında daimidirlər. Daimidirlər. Diqqət edin ayəyə. Necə yəni namazlarında daimidirlər? O demək deyil, səhərdən axşamacan elə namaz qılırlar. Davamlıdırlar. Namazda davamlıdırlar. Namazın namaz qılan zaman namazın ruhunu götürürlər özlərində və onu həyatlarında tətbiq edirlər. Namazın ruhunu öz həyatlarına gətirirlər. Biz nə xoş halımıza ki, Ramazanı təqvim ayından çıxartıb öz həyatımıza gətirə bilsək. Bax, sadəcə zamanda Ramazanı yaşadıq, elə zamanda da qaldı yox. Onu zamandan çıxartıb öz həyatımıza, məkanımıza, yaşayışımıza, məişətimizə gətirməliyik. Ramazanın bizdən istəyi var. Ramazanın bizdən gözləntisi var. Ki, nə istəyir, nə gözləyir. Ona görə də namaz təşcə elə necə daimi, hər vaxtın, hər dəqiqə, hər saniyə əyilib qalxmaq yox. Namazın ruhu nədir? Sən namazı niyə qılırdın? Əgər qılırdın ki, haqqın qarşısında əyilim, bəs niyə burada haqqın qarşısında əyilmirsən? Məgər haqqın sözü namazdan namazadır? Əlbəttə yox. Əlbəttə yox. Haqqın sözü sənə hər zamandır. Hər zaman haqq sənə öz sözün deyir, öz xəbərin çatdırır. Deyir, bu haramdır, getmə. Bunu eləmə, yalan danışma, qeybət eləmə, filan işi görmə, filan işi görməlisən, dostundan belə olmalısan, yoldaşından belə olmalısan, evdə ailündən belə olmalısan. Namazın ruhu insana bunu deyir. Ramazanın da ruhu insana bunu deyir. Ona görə də insan Ramazan ayına belə deyək, sıx ünsiyyətdə olmalıdır. Nəinki bir ay kimi, bir həqiqət kimi. Ramazanın həqiqətini insan özündə formalaşdırmalıdır ki, Ramazan mənə necə xoş duyğular yaşadırdı. Ramazan mənə yetimin halın başa salırdı, acın halın başa salırdı. Ramazan mənə nəyi başa salmadı? Ramazan mənə Allahı tanıtdırdı. Ramazan mənə ahirəti tanıtdırdı. Mən qiyaməti Ramazanda yaşadım. Hətta belə bir söz demək mümkündür. Quran-ı Kerim qiyamətin barəsində danışır. Qiyamətin barəsində danışanda buyurur, لَا يَتَكَلَّمُونَ اِلَّا مَنْ اَذِنَ لَهُ الرَّحْمَانُ وَقَالَ سَوَابًا Qiyamətin günündə Allah izin verdiyi təqdirdə onlar danışar. İzin verməsə danışmazlar. Və nə danışsalar, doğru danışarlar. İndi diqqət edin. Ramazanda oruç tutan insanlar, hamımız bunu təsdiq edirik də, görmüşük öz həyatımızda da. Nəsə kimisə acılamaq istəyəndə, nəsə kiməsə bir acı söz demək istəyəndə və yaxud da pis söz demək istəyəndə, yalan danışmaq istəyəndə, aldatmaq istəyəndə, nə əyri söz demək istəyəndə, o dəqiqə deyirik ki, orucam. Orucam. Hətta hədislərdə də gəlib ki, əgər bir nəsə çıxdı qabağa, orucam deyib keç üstündən. Yəni, oruc səni saxlayacaq. Görürsünüz, oruc nə cür məni düz eləyirdi, düz yaşadırdı. Orucam deyib əyriyə getmirdim, yalan danışmırdım. İndi sanki orucam da, orucdan oruca mən orucluq çıxdım, yalan danışım, məsələn. Ona görə də insan qiyaməti, necə qiyamətdə insanın danışmaq izni olmaz, Allah izin verməsə insan danışa bilməz. Danışanda da doğru danışır. Sanki insan Ramazanda da bax bunu yaşadı. Sanki danışmırdı ki, orucam. Danışsaydı da doğru danışırdı. Ona görə də Ramazan ayı insana çox mənfəətlər qazandırdı. İnsanı əsl insan elədi. İnsanı insanlığın insana qaytardı. Və insan insan olduğum başa düşdü ki, mən sadəcə sıradan bir canlı deyiləm, mən insanım. Mənim insanı hisslərim var, mənim insanı duyğularım var. Onlar da ki, insan həyatını gözəlləşdirir. Və necə ki, Ramazanda bu gözəl həyatı biz yaşayırıq, daha doğrusu sonuna çatırıq artıq. Hacı, Ramazanla bağlı çoxlu suallar ünvanlamaq olar, çoxlu məqamlara toxunmaq olar. Əlbəttə ki, Allahın ayının ucu bucağı yoxdur. Həm rəhmət cəhətindən, həm məna cəhətindən, həm təfəkkür cəhətindən. Amma yenə də öz çapımızda bir sual ortaya qoymaq olsa, bəlkə də ən sonda verilə biləcəyi suallardan biri bu olar ki, müqəddəs Ramazan ayında əldə olunan nimətlər, əldə olunan fəzilətlər, üstünlüklər, irəliləyişlər, bütün bunları əlbəttə ki, Allahın hövlü qüvvəsinə Allah ömür verərsə, növbəti Ramazan ayına qədər necə əldə eləmək olar, necə saxlamaq olar? Bəli, mühüm olan onu saxlamaqdır, qorumaqdır.
və bayağı da qeyd elədi ki, həqiqətən də insan öz, o belə bir söz var, əməli etmək çətindir. Daha doğrusu asandır, amma onu qəbul elətdirmək çətindir. Əl-Əleyhisselamın bir kəlamı var, buyurur, qəbulul əməl əşəddu minəl əməl. Əməlin qəbulluğu özündən çətindir. Ona görə də insan orucluq kimi hansısa bir ibadəti yerinə yetirəndən sonra onun qəbulluğu haqqında fikirləşməlidir. Hədislərdə gəlir ki, olmasın ki, sizin bu aydan bəhrəniz sadəcə quru zəhmət olsun, əziyyət olsun. Bax, belə də mümkündür ki, insanın bu qədər zəhmət çəkir, oruç tutur, amma quru zəhmət. Quru zəhmət necə ola bilər? İnsan həmin o bayaq dediyimiz Ramazanın ruhunu öz həyatına daşımayanda quru zəhmət qalır. Elə bir getmirsən, haradasa işləmirsən, elə işlədiyin də qalıb orada, özündən heç nə gətirməmsən öz həyatıva, öz dolanışıva. Və ona görə də Ramazan ayında həmin o bəhrələri və o faydaları insan fikirləşməlidir ki, mən bunun üçün zəhmət çəkmişəm. Və təbii ki, insanda belə bir psixologiya var, nə isə zəhmətlə qazanıbsa, onu elə-belə əldən verməz. Onu ciddi qoruyub saxlayar. Amma zəhmətsiz gəlir olanda insan görürsən ki, onu rahat xərc deyə bilir. Biz düşünək ki, Ramazandan sonra bizim düşmənimizin əl qolu açılır. Şeytanın əgər Ramazan ayı daxil olanda əl qolu bağlanmışdısa, zəncirə çəkilmişdirsə, amma Ramazan ayı qutaracaq, artıq bu ona bir növ fürsət verilir. Bəli. Və o daha artıq tamahlıdır insana. Bəlkə də Ramazan ayından qabaq o qədər tamahlı deyildi. Amma Ramazandan sonra çox tamahlıdır insana. Ona görə ki, şeytan bilir ki, bu yığıb. Bəli. Bu toplayıb, yəni artıq qazanıb. Qazanıbsa bunun üstünə getmək olar. Və buna hücum çəkib, bunun əlindən almaq olar. Ona görə də necə Ramazanda biz diqqətli idik, orucumuz pozulmasın. Ramazandan sonra da diqqətli olmalıyıq ki, qazandığımız aradan getməsin. Qazandığımızı itirməyək. Bu çox mühüm məsələdir. Necə eləyək Ramazanın, gələn Ramazana qədər bunu saxlayaq. Doğrudan da ən mühüm sualdır. Hər bir insan, hər bir oruç tutan Ramazanın sonunda bu sualı özünə verməlidir. Necə eləyim? Necə eləyim? Burada təbii ki, Ramazanda insan necə eləyirdi? Nəfsi ilə mübarizə var. Bəli. Ramazan çıxdı məgər nəfsi ilə barış ayı başladı? Yox, nəfsi ilə mübarizə həmişə var. Bəli. Peyğəmbərimiz buyurur ki, "Əda aduvvikə nəfsukə." Sənin ən qatı düşmənin nəfsindir. Bəli. Özdə niyə nəfsindir? Çünki başqa düşmənə istəyini versin, düşmən səndən barışacaq. Bu elə düşməndir ki, istəyini verdiyicən düşmənliyi artır. Bunda barışmaq söhbəti yoxdur. Bəli. Ki, buna nəfsə nəsə verəsən istədiyini, mənə dönsün, dost olsun, yox. Yenə də istəyəcək, yenə də səni çəkəcək, yenə də düşmənciliyi artacaq. Bəli. Ona görə də insan daha diqqətli olmalıdır. Ramazanda, Ramazanın mən deyərdim, bu qədər fəzilətli eləyən amillərdən biri diqqətdir. İnsan Ramazanda nə qədər diqqətlidir? Bax, bu diqqət bir neçə yerdə yaranır. Biri həcc ziyarətinə gedəndə. Həcc ziyarətinə, Allah hamıya həcc ziyarəti qismət edəsin, biz özümüz də orada olmuşuq və orada olan müddət ərzində insan daha çox diqqətlidir ki, əməlin batil olmasın. Zəhmət çəkmişəm, o boyda pul xərcləmişəm, gəlmişəm bura və burada ibadətin həcc ayini özü bir zəhmət tələb eləyən bir ayindir. Həm də fiziki baxımdan. İnsan fikirləşir ki, mən bu boyda zəhmət çəkmişəm, özü də ömürdə bir dəfə bəlkə gələn il mənə qismət olacaq, olmayacaq, mən niyə görə burada əməlimi səhv edeyim? İnsan hey gedir-gəlir öz dəstə başçısının yanına ki, bundan sonra nəyi eləyəcəm? Bundan sonra hansı işi görəcəm? Birdən bu işi görsəm, səhv olar boynuma, kəffarə gələr, qoyduz eləyim. Bax, həd ziyarətində həd olanlar bütün diqqətləri özlərindədir. Və addımlarına nəzarət eləyirlər. Və nə yaxşı olar ki, həmin həd ziyarətindəki bu ruhi, bu ruhiyyəni, bu diqqəti insan vətəninə gələndə də özü ilə saxlaya.
Ramazanda da bu cür. İnsanın diqqəti özündədir. Hey, zəng eləyir, soruşur, öyrənir. Filan işi gördüm, batil olmadı ki. Deyirsən ki, məsələn, yox. Filan işi, məsələn, nə yaxşı əlaqə qurmuşdu dini abı hava ilə insan. Nə yaxşı əlaqə qurmuşdu din xadimi ilə, onun sözləri ilə, söhbətləri ilə, moizələri ilə. Nə gözəl idi bu. Və bu gözəlliyi insan Ramazandan sonra da qoruyub saxlasa, o Ramazan abı havası insanla davam eləyəcək. Hədislərdə bir hədis ziyarətindən belə bir zehnimə hədis gəldi ki, qaydanda, hədis ziyarətindən qaydanda. İnsan özü ilə nur gətirir. Bəli. Və o nur insanla bir yerdədir birinci günah eləyənə qədər. Əgər günah etdisə, onu onu tərk eləyib gedir. Bəli. Ramazan da insana çox böyük nuraniyyət, mənəviyyət bəxş elədi. İnsana bunu yaşatdı. Və insan Ramazandan sonra da diqqətli olmalıdır ki, həmin o nur, həmin o mənəviyyat insandan keçib gedməsin. Və insanla daimi qalsın. Və o Ramazanın ədəbini, Ramazanın adabını, biz Ramazanda xüsusi ədəb qaydaları yaşayırdıq sanki. Biz tək oruç tutmurduq Ramazan ayında. Sanki biz Ramazanda xüsusi ədəb qaydaları yaşayırdıq. Xüsusi bir nizam, intizam yaşayırdıq. Sübh namazımız yerində, ümumiyyətlə namazlarımız yerində, vaxtı-vaxtında, zikrimiz yerində, səhər məsələn durmağımız, axşam yatmağımız, hamısı sanki bir nizama salınmışdı. Ramazan ayı bizi yaxşı mənada bir nizam, intizam rejiminə salmışdı. Və bu rejim Ramazandan da sonra davam eləsə, xoş o oruç tutanın halına, xoş o Ramazanı yaşayanın halına. Ramazanı Ramazanda yaşamaq asandır, amma Ramazanı Ramazandan sonra yaşamaq biraz çətinləşir. Dediyimiz kimi, düşman o tərəfdən artıq əl qolu açılıb, insan bu tərəfdən bu qədər qazanıb. Ola bilər ki, insanda doymaq hissi yaransın. Bu da şeytanın insana bir vəsvəsəsidir. Məsələn, Ramazanda bu qədər zikirlər demisən, moizələr eləmisən, moizələrə qulaq asmısan, dini abı-havana Ramazanda çox yaşamısan. Ola bilər ki, insan bu mənəvi abı-havadan Ramazandan sonra özünü doymuş kimi hiss eləsin ki, yəni dayı məsələn, Ramazanda bu qədər məscidə getdim də bəsdir məsələn. Və yaxud da Ramazanda bu qədər zikir dedim bəsdir məsələn. Bir, o doymaq halı yaxşı hal deyil. İnsan gərək bundan doymaya. Ona görə Ramazandan sonra çalışa, diqqətli ola ki, necə mən Ramazanda nəfsimlə mübarizə aparırdım. Ramazanda mən halalla mübarizə aparırdım. İndi niyə haramla mübarizə aparmayayım ki? Ramazan mənə bir stimul verirdi. Bəli. Ki mən halalla mübarizə apardığım halda niyə haramla mübarizə aparmayayım? Özü də halalla mübarizə aparanda bu boyda mənəviyyat yaşadım, nuraniyyat yaşadım. Bəli. Gör haramla mübarizə aparsam o mənəviyyat nə qədər artar, o nuraniyyat nə qədər artar. Bəli. Ona görə də İnsan Ramazanın ona verdiyi stimulu yaddan çıxartmamalı ki, Ramazan insanı hara yönəltmək istəyirdi, hara aparıb çıxartmaq istəyirdi. Və şükür Allaha ki, aparıb çıxartdı da, o abı havanı bəxş elədi də, amma indi insandan çox şey asılıdır. Və burada insan Allahdan da yardım istəməlidir, kömək istəməlidir. İlahi, əlimdən tut, ilahi, mənə kömək ol. Öz qeybi yardımlarımı məndən əsirgəmə. Məni müvəffəq elə, tovfiq ver. Deyir, möminin bir neçə şeyə ehtiyacı var. Bir də Allahdan gələn tovfiqə. Və tovfiqim min Allah. Allahdan gələn tovfiqə bizim ehtiyacımız var. Ki o tovfiqatın nəticəsində biz Ramazanda qazandıqlarımızı bu asanlıqla xərcləməyək. Onu qoruyub saxlaya bilək. O belə bir söz var, deyir. Məşuq tərəfdən cazibə olmasa, biçara aşiqin səyi bir yerə gedib çatmaz. Bəli. Ona görə də biz biçara aşiqlərin səyi bir yerə gedib çatsın deyə məşuqdan cazibiyə yardıma böyük ehtiyacımız var. Allah o yardımı bizdən əsirgəməsin inşallah və o yardımın, o tovfiqatın nəticəsində biz hər ayı, hər zamanı elə Ramazan şəhərində yaşadığımız kimi, Ramazan adlı ayda yaşadığımız kimi o abı-havayla yenə həyatımızı davam edəyək. Amin inşallah. Təşəkkür edirik sadəcə. Gözəl, faydalı açıqlamalarınıza görə. Buyurun. Çox maraqlı məqamlara toxundunuz və tamaşaçılarımız üçün də
faydalı olacağına inanırıq. İnşallah. Dəvətimizi qəbul edib gəldiyinizə görə sizə minnətdarlığımızı bildiririk. Çox sağ olun, təşəkkür edirik. Allah razı olsun. Buyurun. Minnətdarıq sizə. Dəyərli izləyicilərimiz, siz İlahi Ziyafət proqramını izləyirdiniz. Allah Taala bu mübarək ayın yekunu olaraq hər birimizə bizim öz ləyaqətimiz çapında, bizim öz çalışqanlığımız çapında deyil, öz rəhməti ilə daha çoxunu əta etsin və layiq olmadığımız halda belə həmişəki kimi öz rəhmətini, bərəkətini hər daim üzərimizdə qərar versin. Növbəti buraxılışlara dək Allah amanında.